Ala bakalım. Hansı ala? Hansı ala başka alaydı? Ha, sen ne ala demiştin? Ala tuttum sen. Sen de ala tuttun sen. Ya sen demişsin bilmem ne diyorum. Bele niye diyorsun? Sen yakamadın ya. Yakşını ses diyen de, yakşılar da yakşını istiyor. Kardeş ben dediğimi bilmem ne bilmem ne diyorum. Hele hele adı bombadı. Ben bilmem ne diyorum. Bir daha saklamıyorum. Bir daha saklamıyorum. Bu nasıl sözler diyor kardeşim? Bu ne diyor? Bu ne diyor? Gel bu şimdi. Bir daha kod ver. Ben bir daha özür istirem başınıza dönerim. Yani kardeşler, kadozalarım, meyhanatçılar başta olmaqla hamımız bizim qonağımızsınız. Sizin ehtiraz elədiyiniz şeyleri biz de biliriz, biz de tuturuq. Ama meyxana şanssız gül olmur. Meyxananın gözelliği oradadır ki, təkrarıyla, girmeyen sözüyle bu bir yerde meyxanadır. İki kəlmə söz soruşursan kimdənsin, onu fikirləşir deyir. Elnur, Elnur, bir dəqiqə, özür istəyirəm. Burada hamımız dostu, qardaşıq, gəlmişik. Gəlmişik kişinin balalarının məclisini şənləndirməyə. Meyxana tarixində bir dənə mənə təkrar eləməyən şairi göstərim, mən dediyim ki, Allah'ım. Ay qardaş, burada təkrar məkrar söhbəti dur. Bu təzə bədiyə meyxana yaratmaq istəyirlər. O da birincisi alınmadı, ikincisi də alınmayız inşallah. Qardaşım, ay sənin başıma dönüm. Mən 20 ildir meyxana deyirəm, sənin başıma dönüm. Mən bədiyə demirəm. Bu bir üçün. Ay, sən o rüfət rüfət qışqıranların hanı? Niyə bu gün yox? Ehtiyac yoxdur rüfət qışqırmağa. Meyxana götürdün avtobusla. Mən yığıb gətirmişəm. Yığıb gətirən də zatına lənət olsun. Hə. Əziz qardaşlar, mən bura gəlmişəm meyxana deməyə. Hansı qardaşlar da eşidib meyxana var, gəliblər, təkrar tuturlar, xiridarlar, haqları var, tutsunlar, məndən də tutsunlar, səhvdirsəm tutsunlar. Bir söz demirəm. Qaldı ki, bədiyə söhbəti, meyxana söhbəti, mən meyxana deyənəm. Ömrümü qoymuşam meyxanaya, canımı qoymuşam meyxanaya, belə şeylər üçün qoymamışam. Hamı qardaşlardır burada meyxana deyir, mənim heç kimdən nə şəxsi qərəzliyim var, nə prinsipim var. Allah hamısının canı salamat eləsin. Allah kime ne verir onu deyir. Şairlerin meyxanadan sözden başka esneye yoktur. Kime de sözü ne verirse Allah verir. Bu boyda tekebbür zat lazımdır. Kur'an anlasın lazımdır. Hevesten sağır usta adamı. Yallah. Kardeşler bir daha sakin de şey başlayalım. Ben. Tozu için gəsinir. İçi mən qarışıq, cəmaat qarışıq, hamımız vüqar deyirik. Aydın öldü, hamımız aydın deyirik. Meşet baba öldü, hamımız meşet. Ha, bu kişi, adama bu kişi. 25 ildir meyxana deyir. Mənə deyirlər ki, sən Rəşada Yaltalıq eysən. Kim ki böyüyünü ölmət eləmir ha? O elə böyüksüzdür, başa düşdün. 25 ildir bu kişi meyxana deyir. 25 ildir bu kişi meyxana deyir. Bu kişi təkrar deyirsən, bunu öpüb qucaqlamaq lazımdır. Bu aydınla meyxana deyib, Məşəd Baba ilə deyib, Kərimlə deyib. Bir də aramızda böyük var. Əgər onun hörmətini saxlaya bilmiriksə, tərgizə edə bu zibini. Balali. Balali, Allah ona 100 il ömür versin. Gözlüyürük ki, həyatdan köçsün, deyə Rəşaddan yox idi. Biz hamımız, abi, xeyirliyə danış. Onlar da mənim kimi qardaşım var, ölməyəcək. Mən birinci dedim, Allah 100 il ömür versin.